Hər vaxtınız xeyir olsun, dəyərli Milli Xəbər izləyiciləri. Hər dəfə olduğu kimi Milli Xəbər bir-birinə maraqlı mövzulara müraciət edərək sizlərin görüşünüzə gəlir və bugün də biz olduqca maraqlı bir mövzu ətrafında fikir mübadiləsi edəcəyik və təbii ki, mən istərdim ki, vaxt itirmədən qonağımızı sizə təqdim edim. Qonağımız Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvü, Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri, İctimai Siyasi Fəal Azərbaycan qadını Zərfə xanım Quliyevadır. Zərfə xanımla bir çox vacib bilinən, olduqca maraqlı məqamlara diqqət çəkən sualları ünvanlayacaq və təbii ki, Zərfə xanım da bu müsahibə vaxtı yəqin ki, bizim suallarımızı geniş şəkildə cavablandıracaq. Zərfə xanım, xoş gördük. Təşəkkür edirik ki, dəyərli vaxtınızı bizə ayıraraq bugün müsahibəmizin reallaşmasına dəstək oldunuz. Sizin də hər vaxtınız xeyir olsun, Zəhmət müəllim. Çox sağ olun. Təşəkkür edirəm ki, vaxt ayırıb gəlmişsiniz müsahibə götürməyə. Mən də öz təşəkkürümü bildirirəm sizə. Zərfə xanım, ötən il bildiyiniz kimi Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə bağlı ölkəmizdə Cənab Prezidentin sərəncamı ilə silsilə tədbirlər keçirilirdi və bildiyim qədər siz də elə bu silsilə tədbirlərin elə başlanğıcı dövründə çox aktiv fazada fəaliyyət göstərən həm vətəndaş cəmiyyəti təsisatı olaraq, eyni zamanda Yeni Azərbaycan Partiyası fəal olaraq da çalışırdınız ki, bu tədbirləri fəal şəkildə keçirəsiniz və bir sırada tədbirlər Heydər Əliyev ili çərçivəsində keçirdiniz. Mən istərdim ki, Heydər Əliyev ili çərçivəsində gördüyünüz işlərə, eyni zamanda tədbirlərə və bu dövrdə tədbirlərinizdə vətəndaş cəmiyyətinin münasibəti, siyasi partiyaların münasibəti, rəsmi qurumların münasibəti haqqında da bizim izləyicilərimizə danışasın. Gözəl sual verdiniz. Əlbəttə bu bizim bugünkü həyatımızın, rifahımızın səbəbi olan ulu öndərimizin yubiley ilinin keçirilməsi haqqında danışmaq bu böyük bir şərəfdir. Bildiyiniz kimi 2022-ci il sentyabr ayında möhtərəm prezidentimiz sərəncam verdi. Ulu Öndərin 23-cü ildə 100 illiyini Ulu Öndər ilini qeyd eləməyə. Yəni mən sizə deyim ki, bu tədbir bütün ölkədə, ölkə xaricində, başqa ölkələrdə, regionlarda, təşkilatlarda böyük ruh yüksəkliyi ilə keçirildi. O cümlədən bizim də təşkilatımızda və onu da deyim ki, Yeni Azərbaycan Partiyasının təşkilatlarında da böyük ruh yüksəkliyi ilə bu tədbirlər keçirilirdi. Əgər siz mənə sual verdiniz, mənim İctimai birliyimdə deməli il başlayandan ta il bitənə qədər biz bu tədbirləri keçirdik, silsilə tədbirlər keçirdik və eyni zamanda onu da deyim ki, 100 illik demək bu tək Ulu Öndərin elə 100 illiyi keçirildi, bitdi demək deyil. Ulu Öndər Heydər Əliyev bizim şuurumuzda, qanımızda, canımızda, qəlbimizdə, yəni bu böyük şəxsiyyət hər zaman bizim hər addımımızda biz onun qoyduğu irsi, apardığı siyasəti biz bunu öz həyatımızda görürük və buna rastlaşırıq. O demək deyir ki, elə 100 illik ili qutardı, yubiley ili Heydər Əliyevin tədbirləri keçirilməyəcək. Mən bunun tərəfdarı deyiləm. Eyni zamanda biz 2024-cü ilin mart ayının ikisində biz yenidən belə bir tədbiri, böyük bir səviyyəli tədbir keçirdik. Burada mən Ulu Öndərin Heydər Əliyev İrsi adında bir kitab nəşr etdirdik və bunun müəllifi də mən özümdüm. Bu necə bir kitabdır, nədəndir? Ümumiyyətlə, mən öz fəaliyyətimdə Ulu Öndərin bütün səfərlərindən sonra mənim özümün o bir mülahizələrim olurdu və belə bir şərhlərim olurdu ki, bu saytlarda da çıxırdı, qəzetlərdə də çıxırdı, internet TV-lərdə də gedirdi. Yəni, mən o etdiyim o məlumatları, müəllif olduğumu məlumatları bir kitab şəklində nəşr etdirdim və bunu ictimaiyyətimizə, təşkilatlara, yəni istədim ki, bu bir hamının masasının üstündə olsun belə bir kitab. Və buna da nail olduq, gözəl təqdimat oldu və bu demək olur ki, artıq 101-ci ilinə gedirik. Və hal-hazırda da biz elə bax, bu yaxında da biz yenidən
Ulu Öndərin fəaliyyəti ilə onun adına biz şəhid ailələrimizlə, qazilərimizlə görüş aparırıq. Yəni bu hər birisi bizim hər bir tədbirimiz bizim Ulu Öndərimizin adı ilə bağlıdır. Təsəvvür edin, Noruz bayramını biz şəhid ailələri ilə, qazilərlə keçirdik. Baxın tarixə dönək. Mən bu Ulu Öndərimizin bu sözünü hər zaman təkrar eləyirəm. Çünki Ulu Öndərin əsas fikirlərindən biri də o idi ki, tarixi hər bir xalq, hər bir millət öz tarixini bilməlidir. Tarixini bilməyən xalq dünyada millət kimi özünü təsdiq edə bilməz. Baxın, 96-cı il Noruz bayramı keçirilərkən bizim Ulu Öndərimiz yenidən o məcburi köçkünlərin ətrafında, onların içində bu tədbiri keçirərkən o çıxışında deyirdi, bunlar hamısı tarixdir və bunlar hamısı arxiv materiallardır. Və orada deyirdi ki, biz Laçınımızda da keçirdəcəyik Noruz bayramını, Şuşamızda da keçirdəcəyik. Çox ruh yüksəkliyi ilə o qədər arxayın, o qədər belə bunu gözəl belə fikirləri ilə söylürdü. Hələ 96-cı ildə. Deməli, bu insan nə qədər uzağı görən, o bilirdi ki, biz torpaqlarımızı alacaq. Və belə bir şəxsiyyətin, bəşəriyyətin min ildə bir dəfə yaratdığı belə bir şəxsiyyətin bir illə onun yubileyi bitməz. Nə qədər Azərbaycan var, nə qədər Azərbaycan xalqı var, nə qədər dünya var, Ulu Öndərimizin hər anı, hər günü, hər saati qeyd olunmalıdır. Mən bunun tərəfdarıyam. Çünki bizim millət olaraq, bizim hər birimizin Ulu Öndərin qarşısında mənəvi borcumuz var. Və bu borcu biz necə yerinə yetirə bilərik? Ancaq öz işimizlə, fəaliyyətimizlə və bu Ulu Öndərimizin adı ilə bağlı tədbirlərin keçirilməsi ilə. Yalnız bununla biz öz borcumuzu verə bilərik. Onu da deyim ki, sizin sualınız çox geniş formatda bir sualdır. Düzdür, mən il boyu biz keçirdik. Hətta mən deyim ki, Ulu Öndərin adı gələn yerdə orada bizim hörmətli akademikimiz Zərifə xanımın da adı var. Çünki elə hər iki dahi şəxsiyyətin 100 illiyi tarixi idi. Biz eyni zamanda hörmətli dahi alimimiz akademik Zərifə xanımın da adına tədbirlər keçirdirdik və eyni zamanda Ulu Öndərimizi. Yəni, bu iki şəxsiyyəti bir-birindən ayırmaq olmaz. Bu iki şəxsiyyət bir-birini tamamlayan bir şəxsiyyətlərdir. Yəni, onu da deyim ki, biz elə mənim tədbirlərdə olurdu ki, bizə, məsələn, ictimai birliklər çox, qeyri-hökumət təşkilatlar çox yaxından iştirak edirdilər, yəni həvəslə gəlirdilər, dəvətimizi qəbul edirdilər. Eyni zamanda dövlət strukturundan, yəni icra hakimiyyəti aparatlarından dəvətlərimiz olurdu. Yeni Azərbaycan Partiyasının təşkilatlarından, yəni mən tədbiri keçirdəndə, hər tərəfli dəvətimi edirdim. Və mənə elə gəlir ki, bu Ulu Öndərin adı ilə bağlı tədbirə hər bir Azərbaycanlı, baxmayaraq ictimai birlikdir, baxmayaraq qeyri-hökumət təşkilatıdır, baxmayaraq ki, dövlət strukturudur, baxmayaraq ki, Yeni Azərbaycan Partiyasının təşkilatı, yerli təşkilatıdır, baxmayaraq icra aparatlarıdır, bunlar hamısı tam olaraq iştirak etməlidirlər. Bir də onu deyim ki, Zahim müəllim, mən hər şeyi nəzərə alırdım. Bilirdim ki, iş günündə insan, məsələn, çox olmasın ki, tələs-tələs olsun. Və mən tədbirlərimi hər zaman salırdım həftənin 6-cı günə, qeyri iş gününə ki, insanlar rahat gəlsin, rahat otursun, Heydər Əliyevin haqqında çıxışlara qulaq assınlar, bilmədiklərini, eşitmədiklərini böyük şəxsiyyətlərimizdən görsünlər. Yəni, mənim dəvətlərim çıxış edənlərin içərisində olurdu bizim millət vəkilləri, nazir mavinləri, qadın komitəsindən. Yəni, belə ətraflı, belə bir geniş miqyaslı dəvətlərimiz olurdu ki, hər insan özünün Heydər Əliyevin haqqında olan xatirələrini mi, yazılarını mı orada oturan dəvətlərə çatdırsın. Məsələn, deyim elə bir, indi ad deməyəcəm mən, amma yeri gəlsə, məndən sorsalar, mən o adı da deyə bilərəm. Sadəcə indi istəmirəm ki, Ulu Öndərin adı ilə bağlı olan bizim bu müsahibəmizdə mən belə bir ad çəkməklə, amma elə olub ki, icra aparatının məhsul, şəxsi, işçisi və yaxud da Yeni Azərbaycan Partiyasının yerli təşkilatının sədri. Gəliblər, çıxış da ələ yazmışam, amma onlar heç 15 dəqiqə oturub gediblər.
Baxın, bu mənim üçün böyük bir, məsələn, təsəvvür edin, mən bunu unuda bilmirəm. Hətta elə bilirəm ki, o mənə təhqirdir. Yəni, belə bir şəxsiyyətin tədbirindən qeyri üç gün olaraq buradan çıxıb üz döndərib getmək, mən buna bilmirəm, vallahi buna necə qiymət vermək olar. Yəni, belə bir şeylər ürək bulandırıcı şeylər də olurdu. Amma o bir, iki nəfər heç onu biz saymayaq. Amma əsas dəvətlərimiz çox həvəslə gəlir, həvəslə dinləyir. Hətta bir tədbirimizdə bizə sual-cavab eləmişik. Orada hamısı çox yaxından iştirak ediblər. Gənclərimiz olubdu bir tədbirimizdə, gənclərlə görüşdə. Təsəvvür edin, gənclər o qədər ulu öndərin haqqında maraqlandıran anlar olub ki, həvəslə sualları verib cavabları alıblar. Bax, belə bir hadisələr olubdu. Birinci, ən qiymətli atributumuz bizim Heydər Əliyevin, ulu öndərimizin əli ilə qaldırılmışdı Naxçıvanda 1991-ci ildə. Bilirsiniz, bunu unutmaq olmaz. Bunu, yəni, bizim hər birimizin tarixinə yazılmış bir tarixdir. Və bu tarix bizim hər birimizdə qızıl hərflərlə yazılmış tarixdir. Ulu öndərimiz hər çıxışında bunu söyləyib ki, Azərbaycan, sən müstəqilsin, sən azadsan. Sənin müstəqilliyi heç vaxt heç kim əlindən ala bilməz. Və bu vəsiyyətləri, bu sözləri bugün çox böyük uğurla bu siyasəti onun varisi, bizim möhtərəm prezidentimiz, ali baş komandanımız ölkəmizi dünyaya tanıtdırdı. Torpaqlarımızı, bütün Azərbaycanı yaratmaqla və demokratik, dünyada ilk olaraq belə bir demokratik seçkidə səs qazanmağı ilə bütün dünyaya tanıtdı Azərbaycanı. Və bu, ulu öndərin, Heydər Əliyevin qoyduğu irsi, siyasəti uğurla yerlərdə aparmanın nəticəsidir. Zərfə xanım, ötən il keçirilən silsilə tədbirlərin içərisində təbii ki, Heydər Əliyev mövzusu, Heydər Əliyevin təbliği, təşviqi həm də medianın diqqətini cəlb edən əsas məqamlardan biridir. Və mən istərdim ki, ötən il keçirdiyiniz tədbirlərdə medianın, kütləvi informasiya vasitələrinin iştirakı ilə bağlı fikirlərinizi bildirəsiniz. Yəni, necə idi? Media tədbirlərinizin işıqlandırılmasında fəal iştirak edə bilirdimi? Azərbaycan vətəndaşı öz daxili mənəviyyətinə uyğun, mənəvi borcuna uyğun ulu öndərin tədbirini geniş keçirib, aparıb, yəni bunu çıxardıb üzə. Amma, məsələn, mən bunu reklam xatirinə demirəm. Düzdür, orada da biraz səhvlər oldu. Deyəcəksiniz, Zərfə xanım Giley Güzarla başlayıbdır. Yox, bunları demək lazımdır vaxtında. Deməyəndə bunlar üst-üstə yığılır. Məsələn, mən tədbirlərimə, televiziya kanallarına hörmətli məktublar yazmışam, dəvət etmişəm. Yəni, mən sizə deyim ki, çox təqdirə layiq, çox mən belə çox hörmətlə adını daşıdığım Azərtac hər zaman çağırışımıza cavab veribdir. Amma o adama təsir edir ki, dövlət kanallarında biraz zəifliyi olub. Mən, məsələn, birinci olaraq onlara məktub yazmışam, dəvət eləmişəm, onlardan gələn olmayıbdır. Hətta zəng eləyib, arayıb, soruşmuşam ki, gələcəksiz, mənə belə cavab verir ki, biz bu tədbirə gəlməyə lazım bilmədik. Yəni, belə-belə şeylər olubdur. Və buna görə də mən belə hesab eləyirəm ki, indi ad çəkmirəm, amma yenə də yeri düşəndə, soruşan olsa, mən bunu faktla adlarında çəkərəm. Dövlət televiziyası nətər olur? Özəl televiziyalar gəlir, televiziya kanalları gəlir, amma dövlət, hansı ki ulu öndərin adı ilə bağlı tədbirə gəlmir. Və bunu da mən, hələ də mənə çatmır bu. Nə bilim, bəlkə də bu da onların öz siyasətidir, başa düşmürəm. Bizim ikinci bir ictimai birliklə, Dayaq ictimai birliklə böyük proyektlərimiz var. Ulu öndərə aid onun həyatına, onun irsinə aid tədbirlərimizi birgə keçirdəcəyik. İl boyu da keçirdəcəyik. Yenə də mən onu davam edəcəyim. Mən o dəvətləri eləyəcəyim. İndi baxaq görə bunlar gələcəklər, gəlməcək onların öz işləri. Amma mən dəvətimi eləyəcəyim. Biz sizinlə müsahibəyə gəlməmişdən öncə
sizin həyat yolunuz haqqında, atanızın Naxçıvanda fəaliyyəti ilə bağlı bir araşdırma apardıq. Eyni zamanda onu da bilirik ki, ötən il Naxçıvan Muxtar Respublikasının 100 illiyi ilə bağlı tədbirlər keçirildi və bu istiqamətdə yəni uğurlu yubiley tədbirləri gerçəkləşdirildi. Mən istərdim ki, sizin Naxçıvanda atanızın fəaliyyət göstərdiyi dövrə diqqət çəkəsiniz, o dövrlə bağlı xatirələrinizi bizim izləyicilərimizdən bölüşəsiniz. Bəli, Naxçıvanla əlbəttə bizim həyatımız bağlıdır. Mən bir hərbiçi ailəsində dünyaya göz açmışam. Mən gözüm açanda mənim atam dövlətçi, dövlətçiliyə xidmət edən və hərbiçi olubdur. Mən sizə deyim ki, o çox gənc yaşlarından Naxçıvanda hərbi komissarlıqda işləyib, orada məsul vəzifə tutub. Ondan sonra prokurorluqda, yəni məsul vəzifə tutubdur müavinə qədər. Ondan sonra mənim atam, deməli, müharibə qutarandan sonra mənim atam Dövlət Təhlükəsizlik Komitəsində onun namizədliyi verilibdir və o keçib bu hərbiçiliyə, bu sistemə. Mən sizə deyim ki, hələ biz uşaqkən mənim atam Naxçıvanın bir çox rayonlarında, Ordubadda, o vaxtı, Sovet vaxtında Nuraşin deyirdilər. İndi adı Şərurdu, əski adıdır. Yəni, Naxçıvanın özündə, Şərurda, Ordubadda, Dövlət Təhlükəsizlik Orqanı rəisi vəzifəsində çalışıbdır. Yəni, atam hərbiçi olduğuna görə rəhbərlik hara göndəribsə, biz orada çalışmışıq. Amma yəni, demək istəyirəm ki, bu 100 illiyi nə əlaqədər də düzdür. Siz düz deyirsiniz. Mən də ki, çox gözlədim ki, indi onun ailəsi var, Quliyev Rzaqulu Hüseynoğlu, bu, yəni bunun adı var tarixdə, bu Naxçıvanın tarixində adı var. Biz özümüz də orada yaşamışıq bir müddətə qədər, amma sonra artıq başqa yerlərə təyinat olduğundan biz keçmişik başqa rayonlara. Mən özümlə çox gözlədim ki, indi onun ailəsindən kimisə dəvət edərlər bu 100 illikdə, amma olmadı, yenə də canları sağ olsun, bəlkə 101 illikdə dəvət edərlər. Zərfə xanım, daha bir uğurlu bir məqam təbii ki, bizi bir media olaraq həmişə diqqətimizi cəlb edir. Ümumiyyətlə, ailə, qadın, uşaq bu istiqamətdə aparılan işlər və mövcud bu yönümdə olan məsələlər, sosial şəbəkələrdə rastlaşdığımız məsələlər, biz davamlı olaraq sizə bu yöndə müraciət edirik. Əslində, biz bilirik ki, sizin təşkilatınızın əslində həm də profilində bir ailə modeli var. Və bu baxımdan bu sualı verməyimiz də təsadüf edir. Bilirik ki, siz uzun müddət Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsində İctimai Şura fəalı olaraq çalışmışsınız əvvəlki dövrlərdə. Və yəni hal-hazırda bu istiqamətdə Ailə Qadın Uşaq Problemləri Komitəsi ilə əməkdaşlığınız varmı? Və eyni zamanda bu istiqamətdə olan mövcud irəliləyişlər, eyni zamanda mövcud problemlər, yəni Ailə Qadın Uşaq Problemlərin həlli istiqamətində vətəndaş cəmiyyəti münasibəti, yəni bir təşkilat olaraq, bir ictimai qurum olaraq, yəni bu yöndə hansı işləri görürsünüz və nələri hədəfləyirsiniz? Eyni zamanda hansı işlər görülməlidir, yəni bu sahədə olan problemlərin aradan qaldırılması istiqamətində? Düz buyurdunuz, mən uzun müddət biz Ailə, Qadın, Uşaq Problemləri Dövlət Komitəsi ilə uzun müddət əməkdaşlıq eləmişik. Hətta mən onların çox aktiv üzv olmuşam. Eyni zamanda İctimai Şuranın üzvü olmuşam orada. Amma bilirsiniz, son eləşməni bilmirəm. Deyəsən, orada İctimai Şuradan özləri çıxardıblar. Mən bilmirəm, belə bir şeylər, belə bir qayda qanun varmı, yoxmu? Əvvəlki kimi dəvətlər də olmur. Hansı ki, siz düz buyurdunuz. Mənim İctimai Birliyimin də adı elə modern ailələrin yaranması ilə belə bir adla bağlıdır və biz də çox bu səmtdə çox işlər aparırıq. Biz gənc ailələrlə görüşlər aparırıq, gənclərlə çox stajlı olan ailələrin görüşdürürük, sual cavab edirik. Yəni, bunları nümunə olaraq çox uzun müddətli ailə, xoşbaxt ailə sürən vətəndaşları görüşdürürük gənc ailələrlə. Yəni, bu səmtdə mənim işlərim gedir, amma heç orada da son vaxtlar nəsə dəvət olunmur. Heç bilmirəm, hətta son 2-3 ildəki, deyəsən, İctimai Şuradan da bizi çıxardıb başqa adamlar görürəm ki, seçiblərini, bu onların öz işlərdir, mən qarışmıram. Bütünlükdə siz yenidən Ailə Qadın Uşaq Problemlər Komitəsi ilə bir əməkdaşlıq nəzərdə tutursunuz, Zərfə xanım? Yox, mən onlarla nə əməkdaşlıq tutmalıyam? O dövlət
orqanıdır. Onlar bizimlə qurmalıdır bu birliyi, bu müştərək işləri, yəni ictimai birliklərlə. Mən onlarla nə qurmalıyam ki iş? Mən öz işimi aparıram. Əvvəl də onlarda mən fəal üzvüydüm oranın. İndi də son bu 2-3 ildir ki mən onlarla demək olar ki heç bir iş aparmıram. Yəni onlar da mənlə aparmır. Yəni bəlkə də başqalarıyla aparmır. Ya mən onu dəqiqliklə bilə bilmirəm. Ona görə sizə dəqiq cavab verə bilmirəm. Zərfə xan, ötən ilki tədbirlərə diqqət eləsək, sözün əsl mənasında Heydər Əliyev ili çərçivəsində demək olar ki, həm vətəndaş cəmiyyəti institutları tərəfindən, həm rəsmi qurumlar tərəfindən və bütövlükdə Azərbaycan cəmiyyəti Heydər Əliyevin çox şaxəli zəngin fəaliyyətinə diqqət çəkərək bir-birindən maraqlı, bir-birindən fərqli silsilə tədbirlər gerçəkləşdirilirdi. Və bu tədbirlərə də əlbəttə elə Heydər Əliyev irsinin layiqli davamçısı, qalib prezidentimiz, Müzəffər Ali Başkomandanımız Canan Beləməliyev tərəfindən də böyük bir etimad oldu, böyük bir diqqət oldu. Və bu diqqət görülənlər sırasında sizin də adınız var idi. Yəni Heydər Əliyev ilinə verdiyiniz o töhfənin fonunda cənab prezidentimizin də sizə etimadına layiq görülməniz də təbii ki sizə göstərilən dövlət başçısının bir diqqəti idi, dövlət başçısının sizə etimadı idi. Bax, istərdi ki bu medalla bağlı təəssüratlarınızı, fikirlərinizi, eyni zamanda bilirəm ki bu medal alınandan sonra siz sosial media hesabınızda da bir paylaşım etdiniz, öz fikirlərinizi bildirdiniz. Təbii ki istərdi ki bugün də bu medalın təsiri altında sizin də bizim izləyicilərimizə növbəti təəssüratlarınızı bildirəsiniz və bu yöndə fikirlərinizi alaq. Bəli, mən bugün çox xoşbaxtam ki, mən 1992-ci ildən Ulu Öndərimizin yaratdığı Yeni Azərbaycan Partiyasının üzvüyəm və eyni zamanda fəal üzvüyəm. Mən bu partiyada olmağımdan şərəf duyuram və bizim Yeni Azərbaycan Partiyasının xətti ilə nə tapşırıqlar, nə göstərişlər var, mən onları canla başla, yəni yerinə yetirməyə bir əskər kimi hazıram. Və bugün mən Ulu Öndərin adı ilə bağlı o medalı almaqda, mənə təqdim olunanda mənim xoşbaxtlığımın ölçüsü yox idi. Yer göy mənimki idi. Yəni belə bir yubiley ilində Ulu Öndərin adı ilə bağlı medalı almaq və mən bunun üçün möhtərəm prezidentimizə minnətdaram. Çünki bizim Yeni Azərbaycan Partiyamızın sədri olaraq ölkəmizin prezidenti, Ali Başkomandanımız ilk olaraq mən möhtərəm prezidentimizə öz təşəkkürümü bildirirəm. Çünki mən bugün möhtərəm prezidentimizin imzası ilə və Ulu Öndərimizin adı ilə bağlı olan medalı möhtərəm prezidentimin qolu ilə, imzası ilə mən sinəmdə, rəyim üstündə gəzdirməkdən çox xoşbaxtam. Və bunun üçün də əgər mən apardığım işlər diqqətə sahib olubsa, səbəb olubsa, mən bunun üçün də minnətdaram yenə də prezidentimizə, Yeni Azərbaycan Partiyasına və Ulu Öndərimizin ruhuna minnətdaram. Zərfə xanım, təşəkkür edirik ki, bugün vaxt ayırdınız və geniş məzmunlu müsahibəyə görə bir daha minnətdarlığımızı bildiririk. Çox sağ olun Zəhim müəllim. Mən də sizə öz təşəkkürümü bildirirəm. Belə bir gündə vaxtınızı sərf edib müsahibə üçün gəldiniz.